Elə dayan ki, İmam Zaman görsün ki, sən onu tək qoyub getməzsən. İmam Zaman görsün ki, sənin İmam Zaman adında dərdin var. Çünki İmam Zaman yeryüzünün sonuncu fürsətidir. Sənin ilahi fürsətə çatma dərdin olmalıdır. Sən başqa nəyə özvə dərd eləmsən? Özümüzü tanımaq istəyirik. Gəl məsələ bir dənə yolun deyim də. Bir kağız götürün, bir neçə gün, 40 gün eləyə bilsəz, nə əla. Ora dərdimizi yazın. Dərdlərimi yazandan sonra görsənəcək ki, sən nə qədər ilahi yaşayırsan, nə qədər İmam Zaman üçün yaşayırsan, nə qədər özün üçün, nəfsin üçün, arzuların üçün, istəklərin üçün, qorxuların üçün, sevincin üçün, nə üçün yaşadığımızın xəritəsi dərdlərimizi üzə çıxardanda bilinir. Nəyi dərd eləmsən özünə? Bunu yaz, tap, orada bəlli olacaq ki, insanın ən böyük dərdi sonuncu ilahi fürsət üçün hazırlaşma dərdi olmalıdır.